Əlillik və reabilitasiya sahəsi üzrə bir sıra normativ aktların layihələri hazırlanıb. Əlillik və reabilitasiya məsələləri ilə bağlı işçi qrupunun videokonferans formatında iclasında bu barədə bildirilib. Əlilliyin müəyyən olunması meyarlarının layihəsi hazırda razılaşdırma prosesindədir və bu meyarlar əlilliyin qiymətləndirilməsində əmək qabiliyyətinin itirilməsi faizinin əsas götürülməsini nəzərdə tutan yeni keyfiyyət dəyişikliyi yaradacaq. Həmçinin əlilliyi olan şəxslərin reyestri, bu kateqoriyadan olan vətəndaşların dərman preparatları, tibbi xidmət və ölkə hüdudları daxilində sanatoriya, kurort müalicəsi ilə təmini ilə bağlı qaydaların və digər normativ aktların layihələri də hazırlanır.